Ramazan ayının çok süratle kesmesinin şahidi oluruq. Doğrudan da her il böyle olur. Çok süratle keçiririz. Doğrudan da böyle adam təəccüblənir. Artık Qədir gecəsi gəlir, təsəvvür edirsiniz. Elə bil dünən oruç tutmağa başladıq. Olduqca süratle keçir, adamın inanmağı gəlmir. Və bütün gözəl fürsətlər kimi də bu fürsətdə tezliklə, süratle çıxır, əlimizdən çıxır yavaş-yavaş. Bu fürsət nəyin fürsətidir? Bir neçə şey bizə anladır Ramazan ayı. Bir də Ramazan ayı bizə həqiqi ehtiyaclarımızı anladır. İnsan öz ehtiyaclarını tanısa, tapsa böyük adamdır. Belə bir sər adam bilir nəyə ehtiyaclıdır. Bəşəriyyət bugün bilir nəyə ehtiyaclıdır. Vallahi bilmir. İnsanlıq tapa bilsə nəyə ehtiyaclıdır, ağ günə çıxar. Tapa bilmir ki. Bilmir, ehtiyaclarını tapa bilmir. Ramazan ayı bir vücudu mövzuya toxunur. Vücudu mövzu, belə deyim, yaradılışın hədəfi mövzusu. İctimai mövzulara gətirib çıxarır, siyasi mövzulara gətirib çıxarır. Çünki hər şeyin başında insan dayanırsa, insan kimdir və nəyə ehtiyaclıdır sualının cavabını tapmağa Ramazan ayı kömək edir. Ramazan ayı heç nə demədən, sükutu ilə insanın ehtiyaclarını üzə çıxardır. İnsan kimliyini sübut edir. Bütün dünyaya, insanlığa çatdırır ki, insan bioloji varlıq deyil. 5-10 dənə səthi istəkdən ibarət varlıq deyil. İnsan 5-10 dənə səthi istəklə məhdudlaşsaydı, onlara yox deyib başqa istəklərini vücudunun dərin qatını üzə çıxarmazdı. Ramazan ayı bizə öz həqiqi kimliyimizi çatdırır. Doğrudan da böyük fəlsəfəsi var Ramazan ayı. Məsələn, az qalmaq deyil, sus qalmaq deyil. Əsas ehtiyac nədir? Onu əldə eləmək üçün, bilirsiniz, insanın iki növ ehtiyacı var. Bunu keçmişdə mən çox danışmışam, qayıtmaq istəmirəm. Bir səthi ehtiyaclar var, yemək, içmək, cinsi. Bunlar tez bildirir ki, mən istəyirəm. Onu kəşf eləməyə ehtiyac yoxdur. Bir də var, onun alt qatında olan dərin ehtiyaclar, onları özün gərək kəşf eləyəsən, necə kəşf eləyəsən. Bu səthi ehtiyacların səsini biraz batırasan, məhdudlaşdırasan, onda başlayır iç üzə çıxmağa. İçdə dərin qatda yatan ehtiyaclar üzə çıxmağa başlayır. Allah bu səthi ehtiyacları üzdə qərar verib, hey qışqırır, yemək istəyirəm, filan şey istəyirəm, filan şey. Bunu elə uşaq instinktiv olaraq bilir, heç ona dərk eləməyə ehtiyac yoxdur. Doğulandan yeməyə can atır, rahatlıq istəyir filan. Bu üzdə olan ehtiyacları məhdudlaşdır deyir ki, gizlin olan ehtiyaclar üzə çıxsın. Əleyhissalama bir şey gətirdilər yeməyə, dedi, yiyə bilərsiniz hamburs, halaldır, yiyə bilərsiniz, mən yemirəm. Dedilər, niyə yemirsən? Dedi, mən hər ürəyim istəyəni yesəm, qardaşım Peyğəmbərin yanında ola bilmərəm. Yəni, bəzən maddi ehtiyacları məhdudiyyət tədbiq eləməklə insan həqiqi ehtiyacını üzə çıxardır. Sizin içinizdə ən böyük ehtiyac Allaha olan ehtiyacdır. Ramazan ayı fürsətdir ki, bu ehtiyacı tapaq ki, biz Allah istəyirik. Allahdan başqa bizi heç nə qane eləyə bilmir. Nəyə tərəf gediriksə soyuyuruq, yoruluruq, bezirik. Allahdır ki, bizə qarşılıq verə bilər. Görün, biz nə boyda uca bir varlığıq ki, bizim vücudumuz ancaq ona möhtacdır. Bizim vücudumuzun qarşılığı yalnız Allahın özüdür. Oruc bu ehtiyacı başa salır deyə Allah hədisi qudsidə deyir, fəinnəhu li, oruc mənim üçündür. Oruc mənim üçündür və ənə uczabi, mən orucun mükafatıyam. Bilirsiniz, oruç tutan Allah'a olan ehtiyacını başa düşür. Gizlin o ehtiyacını kəşf edir. Ehtiyacı olduğu şeylərdən imtina etməklə əsas ehtiyacını üzə çıxardır. Biz havadan da, sudan da, yeməkdən də artıq Allaha möhtacıq. Bizim ruhumuz o qədər əzəmətlidir ki, Allahdan başqa heç nə qarşılıq verə bilmir. Bizim ruhumuzun razmeri, ölçüsü, rus dilində özüm deyirəm ki, bu sözü tez-tez işlədir. Razmeri çox böyüdür, ölçüsü çox böyüdür. Allahdan başqa uyğun gələn bir şey yoxdur. Nə geyindirsən əyninə dar gəlir. Çünki çox əzəmətlidir, çox böyük bir ruha sahibiyik biz. Və bu ayda öz ruhumuzun tutumuna uyğun şeylər istəyək Qədir gecəsi.
tam mərziyə, xoş o adamın alına ki, ömrünün nəticəsi bu olsun. Axır nəfəsində Allah deyib birbaşa nida eləyir. Ey aram, aram dünyanı tərk eləyən nəfs, aram olan nəfs, irci ilə Rabbik. Yaşadın ömrünü, vaxt gəlib dönəsən Rəbbüvə tərəf. Dön Rəbbüvə tərəf. Bu ömrü necə yaşadın? Razıya tən mərziyə. Sən Allahdan razısan, o səndən razı. Fədxuli fi ibadi. Daxil ol bəndələrimin cərgəsinə. Bu bəndələr kimdir? Deyir, gözünü yumur mümin can verəndə. Gözünü yumur, qorxur da həyəcanlanır. Tanış olmayan bir aləmə gedir axı. Dünyanı görüb tanıyıb, oranı tanımır. Tanış olmayan bir aləmə getdiyi üçün gözün yumur, qeybdən səs gəlir. Bunu ətrafdakılar eşitmir. Aç gözlərini gör, başın üstünə kimlər gəlib. Dirilə ki, qəlb gözü açılır, Peyğəmbəri görür. Əli ibn Əbi Talib əleyhissalam, Həzrət Peyğəmbər salavatullah, xanım Fatimə-i Zəhra, İmam Həsən, İmam Hüseyn bir ömür əzadarlıq elədi, qəbrini ziyarət elədi, İmam Hüseyn əleyhissalamı görür. Deyir, onların gözəlliyi məst eləyir onu və onda nida gəlir, fədxuli fi ibadi, vədxuli cənnəti. Sən də daxil ol bunların cərcəsinə. Yaşayanlar bu məqam üçün yaşasınlar. Bu məqamı əldə eləmək üçün yaşasınlar. Əli aleyhissalam şəhadəti gəlir də qarşıdan. Axır sözlərindən biri bu oldu ki, pərdə gözünün önündən çəkildi, məqamını özünə göstərdilər. Dedi, əməl eləyənlər bu məqam üçün əməl eləsinlər. Bu şeyləri Allahdan istəyək. Zəkəriyyə ibn Adəm Şeyxan qəbristanındadır, qumda dəfn oldu. Bir nəfər gəldi, İmam Rıza dedi ki, səni görməyə gələ bilmirik hər dəfə. Dedi, bəyəm Zəkəriyyə ibn Adəmi itirmisiniz, onu gedin ziyarət edin. Adamın dərəcəsində bax ki, məsum deyim, məni görəmirsən, ged onu gör. Əvəz eləyər, mənim görüşümə əvəz eləyər. Ondan sonra deyir, barəsində bir söz dedi ki, Əl-əminu ələd-dini və dünya. Dedi ki, din və dünya məsələlərində əmin adamdır, əmanətdardır. Yəni, dinivi də tapışır, dünyavı da tapışır. Xəyanət eləməz. Belə insanlardan olmağı Allah bizə nəsib eləsin. Qədir gecəsi ərəfəsində qulaqlarımız bu sözləri eşitsə yaxşıdır. Çünki himmətimiz nə qədər çox olsa, Qədir gecəsində böyük qablarla geçsək, tutumla geçsək, böyük şey inayət edirlər. Ona görə istəyirəm ki, diqqətimizi buna yönəldək. Bunu çox demişəm, amma ən xoşladığım hədislərdən biridir. Ən xoşladığım hədislərdən biridir ki, bugün yəqin sizin də xoşunuza gəlir. Dəfələrlə demişəm, bugün təkrar edirəm. Deyir, cənnətə mömin daxil olanda Allahdan ona məktub gəlir. Məktub gəlir. Minəl hayyil qayyumil ləzi la yamut. İləl hayyil qayyumil ləzi la yamut. Həy, həmişə diri olan, ölümsüz, qayyum olan Allahdan, həmişə diri olan, ölümsüz və qayyum olan bəndəsinə məktub gəlir. Fə əmma bəəd. Amma sonra fə inni əqulu lişşəy kun fəyəkun. Allah deyir ki, mən nəyə ol desəm olub da, heç nə mənim qüdrətimin qarşısını ala bilmir. Və əmma cəaltukə təqulu lişşəy kun fəyəkun. Bugündən sonra bu qüdrətimi sənə də verdim. Bugündən sən nəyə ol desən o da olacaq. Nə ol desən olacaq. Görün insan hara gedir çatır. Şeyh Qulam Rıza Yəzdi haqqında mən baxırdım. O, böyük alimlərdən biridir. Alim var, Qulpayqani deyirdi, Nəcəfdə məndən 100 dənədirsə, bundan bir dənə də yoxdur. Böyük bir məqam sahibidir. Deyir, ziyarətə gedirdi onun, onunla bir yerdə həc ziyarətinə gedirdi. Susuz yerlərdən keçib gedirdi, deyir. Cəmaat deyir, əldən düşür, qədim biraz vaxt idi, da keçmiş vaxt idi. Əldən düşüb, su yoxdur, filan yox. Dedi, gəlin keçək o təpənin arxasında, orada mən bir su çeşməsi tanıyıram. Bir apardı deyir, sudan içdi hamı üzünə, sürtdü, qablarını doldurdu, gedirik. Bir nəfər deyir, mən bu yolu tanıyıram, bu, burada su zatı yox idi deyəcəm. Mən görməmişəm. Dedi ki, öz-özünə dedi. Dedi, siz gedin, mən gəlirəm deyir, bunlar uzaqlaşdı, getdim həmin yeri gördüm, sudan xəbər yoxdur, burada su olan bir şey deyil. Bu insan ki, ahirətdə o xəllaqiyyət, yaradıcılıq xüsusiyyəti var, insan dünyadaykən bir yerə valla gedib çatır, təəccüblənməyin bu hallara. Ki, insan gedir iradəsi ilə Allah onun iradəsini gerçəkləşdirir, həyata keçirir. İnnəl əbrar yəşrəbunə min kəsin kənə mizacuha kafura. Deyir ki, möminlər, yaxşılar cənnətdə elə bir qabdan su içirlər ki, qab ətirlidir, ətir qarışıb qaba. Bilməm, indi bunlar hamısı nə deməkdir.
qab, qabın özündən ətir saçır. Ondan sonra buyurur ki, yəşrəbu biha ibadullah. Deyir, Allahın bəndələri ondan içərlər və maraqlısı budur. Yufəccirunəha təfcira. Deyir, bunlar özləri o çeşməni qaynadarlar. O su içirləri bunlar. O su dünyada gördüyümüz sudan deyil. Onların iradəsi nəticəsində xəlq olunur. Çeşmə içdən qaynayır, daxildən qaynayır, iradədən üzə çıxır, iradədən qaynayır. Yəni bunları niyə görə dedim? İnsan bu yer üçün gəlib çatıb ki, Allahdan məktub alsın ki, mən xaliqəm, həyyəm, əbədiyəm, sən də həysən, əbədisən və nə iradə eləsən, o olacaq. Nə istəsən, necə mən nə iradə edirəm olub? Olur. Dünyada biz ehtiyacdan yeyirik, elə deyil, orada ləzzət üçün yiyəcəyik. Dünyada niyə biz doyuruq? Çünki ehtiyacımız aradan gedir, yediyimiz gözümüzdən düşür. Orada niyə düşmür? Orada biz ləzzət artırmaq üçün. Hər bir şey yürü, feyzimiz artır, mənəvi ləzzətimiz artır. Cənnət neymətlərinin hamısı Allahın cilvəsidir. Allah bizi bu ayın feyzindən binəsib eləməsin inşallah.